Axşamınız xeyir. May ayının 22-sində olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağıntısız keçəcəyi gözlənilir, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava şəraiti müşahidə ediləcək. Gecə 7-15, gündüz 22-27 dərəcə isti olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız olacağı gözlənilir. Temperatur gecə 1-6, gündüz 12-16 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın yağmursuz keçəcəyi ehtimal olunur. Hərarət gecə 1-5, gündüz 12-16 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə yağıntısız hava şəraiti müşahidə olunacaq. Sinoptiklər gecə 8-12, gündüz 18-23 dərəcə isti olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında havanın yağmursuz keçəcəyi ehtimalı var. Gecə 8-12, gündüz 20-23 dərəcə isti. Dağlarda gecə 1-5, gündüz 4-8 dərəcə isti olacaq. Mərkəz Aranda yağıntısız hava şəraiti müşahidə olunacaq. Termometrlər gecə 10-14, gündüz 20-25 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağmursuz olacağı ehtimal olunur. Hərarət gecə 10-13, gündüz 20-23 dərəcə isti. Dağlarda gecə 5-8, gündüz 12-15 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, gün ərzində yağıntısız keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 12-16, gündüz 14-19 dərəcə isti olacaq. Gəncə şəhərində gün ərzində havanın yağmursuz olacağı bildirilir. Gecə 13, gündüz 25 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Arzularınızın gerçəkləşməsi diləyi ilə sağ olun, salamat qalın.